Salam, hər vaxtınız xeyir olsun əziz tamaşaçılar. Yeni gündə, yeni həftədə xoş görüşdük. Bəli, xoş gördük demək istəyirdim, amma siz məni görürsünüz, mən sizi görə bilmirəm. Həftəyə necə başladıq? Özdəki hansı həftəyə? Bu həftədən sonraki həftə artıq bayram həftəsidir. O yüzden bu həftədə nəyi eşitdinizsə, yəni bayramlı nəzərə alaraqdan sağlam şəkildə süfrənizin arxasında əyləşərəkdən diqqətiniz bizdə olmalıdır. Çünki bu həftəki məlumatlarımız kifayət qədər sizlərin marağında olacaqdır. Məsələ, bugün də bunun üçün böyük bir fürsətdir. Diqqətiniz bizdə olsun, sağlam olaq efirdədir. Orqanizmdə ən güclü əzələ çeynəmə əzələsidir. Bir addım atmaq üçün 200 əzələni hərəkətə gətirmək lazımdır. Burnumuz 50 mindən artıq qoxunu yadında saxlaya bilir. İnsan sümüyünün 31%-i sudan ibarətdir. Bu qədər mükəmməl yaradılmış orqanizmimizi daha yaxından tanımaq və qorumaq üçün sağlam olaq sizinlədir. Həftə içi 5 gün, saat 15:30-da sağlam olaq Azərbaycan televiziyasında. Bəli, biz başladık ve devam edirik. Qeyd etmək lazımdır ki, her zaman olduğu kimi her həftənin bax bu günündə bazar ertəsi günü Medical Plaza Klinikasının təşkilatı dəstəklə sağlam olaq verilişini izləyirsiniz və bugün də Medical Plaza Klinikasının sizlərə yeni məlumatları var. 2 həkim mütəxəssisimizi dəvət etdi. 2 həkim qonağımız olacaq. Bu o deməkdir. Həkimlər, ilk növbədə dəvət etdiyimiz həkimimiz revmatoloqdur və məsələ revmatoid artrit haqqında söhbət açacaq. Bilirsiniz, mövsümdən mövsümə keçərkən bir çox insanlar bilərəkdən, bilməyərəkdən və ya doğru bildiyimiz yanlışlar deyilən bir söz var. Yəni, bu kəlmə nə ifadə edir? Hava dəyişdi, bundan görə oynaqlarım ağrıdı, iltihabı proseslər, həqiqətən də doğrudan da oynaq xəstəliyi olan insanlar, artriti olan problemlərdən söhbət gedir. Yaşla bir əlaqəsi varmı? Hansı xəstəliklərdən sonra yarana bilər? Cinslə bir əlaqəsi varmı? Qadınlarda, kişilərdə necə olur? Diaqnostikası nə zaman daha realdır və müalicə taktikası nədən ibarətdir? Hər oynağında ağrısı olan bir insan mütləq artrit xəstəsidirmi, yoxsa bu yaşlılığa bağlı olaraq oynaq problemləri meydana çıxa bilərmi kimi bir çox suallarımız var, mənim də suallarım var. Bu sualları səsləndirəcəm. Bu proqramın təbii ki, birinci qonağı olacaqdır, revmatoloq. Proqramın ikinci qonağı isə, onu sizlər də tanıyırsınız, sağlam olaq da artıq bir zamanlarda öz çıxışı ilə tanınır. Çünki plastik, estetik və rekonstrukt cərrahiyyə uzmanından söhbət gedəcək. Məhz elə plastik cərrah demişkən, estetik cərrah demişkən, yəni insanın gözəlliyi, insanın xarici gözəlliyi, onun psixoloji gözəlliyi, huzuru, belə deyək, onların hamısını ortaya qoymaq üçün məhz elə rinoplastikadan söhbət gedəcək. Yəni, burunda aparılan estetik əməliyyatlar. Bir insanın siması, vizit kartı əgər simasıdırsa, deməli, burnumuzun görkəmində kifayət qədər burada rolu var. Buna kimlərsə bəlkə də düşünür ki, Rasim doktor nəsə bir söz dedi. Elə deyil. Baxın, burunu fərqli, deformasiya olunmuş, travma görmüş və ya doğuşdan, məsələn, bizim coğrafiyamızı Qafqaz burnu deyilən bir burun var. Daha böyük və biraz daha əyri burunlar var. Xüsusən xanımdırsa, xüsusən yaz, yay öncəsi mövsümdən söhbət gedirsə, simamızı hər zaman biz daha gülüşümüzü, simamızı hər zaman öz huzurumuzla bəzəməliyik. Bu yüzden məsələ rinoplastikası da, rinoplastika mövzusu da tam yerinə düşəcəkdir. Mən ilk həkimimi dəvət etmək istəyirəm, amma öncə gələn həkimimizi tanıyaq. Revmatolog Doktor Aynure İsmailova. Bəli, Aynure xanımla söhbətimizi başlayacaq və diqqətiniz bizdə olsun. Medical Plaza Klinikasının təşkilatı dəstəyi ilə biz hal-hazırda sağlam olaq verilişini izləyirik. Beləliklə, qonağımız, həm söhbətimiz Medical Plaza'nın revmatologu Aynure xanım İsmailovadır. Buyursun. Salam, hoş gəlmişsiniz. Necəsiniz doktor? Çox sağ olun, təşəkkür edirəm. Minnətdarıq, dəvətimizi qəbul etdiniz, gəldiniz və bugünkü mövzumuz
bilmirəm mövsümə nə dərəcədə uyğun bir mövzudur. Bir çox insanlar elə havaların daha isindiyi zamanlarda oynaq problemləri ilə özünü göstərirlər, çıxırlar, deyirlər ki, belə-belə şikayətlərimiz var. Bəzilərində həqiqətən bunun bir rentabilidir, bəzilərində isə bu sözlər bəlkə də yanlış istiqamətdən bəhs edir. Bəli. Biz hazırıqsa mövzumuza başlayaq. Buyurun o zaman, zəhmət olmasa əyləşin. Revmatoid artritdən mən danışdım, amma təbii ki, mütəxəssisdən fikir eşitmək çox vacibdir. Necə deyərlər? Çörəyi ver çörəkçiyə, birində üstündən köhnə bir atalar misaldır. Revmatoid artrit nədir, doktor? Bəli, doktor, tamamilə doğru vurğuluyorsunuz. Revmatoid artrit nədir? Hər kəsi düşündürən, hər kəsin mövsüm dəyişkənliyi ilə əlaqələndirdiyi bu xəstəlik tamamilə altda yatan böyük bir səbəblər vardır. Belə deyək, revmatizmal xəstəliklərin ən çox yayılan və əhalini daha çox narahat edən bir xəstəlikdir revmatoid artrit. Revmatoid artrit özü nədir? Revmatoid artrit ən çox yuxarı və aşağı ətrafların periferik oynaqlarını simmetrik şəkildə zədələyən sistem autoimmun bir xəstəlikdir. Yəni poliartritlə müşahidə olunan sistem autoimmun bir xəstəlikdir ki, sistem autoimmun bir xəstəlik nədir? Yəni burada orqanizmin immun sistemi, yəni immunitet deyil, immun sistemi yanlış olaraq proqramlaşdırılır və oynaqlarda olan iltihabı proses belə deyək, immun sistem tərəfindən sanki belə qəbul olunur ki, öz oynaqlarımız bizim bədənimizin özünün düşmənidir və daima xroniki olaraq ora hücumlar olunur oynaqlara bizim immun sistemimiz tərəfindən. Çox zaman bütün revmatizmal xəstəliklərin çoxunda belə bir diaqnozla rastlaşır. Poliartrit, poliartrit. Bəs artrit nədir? Bu oynaqları simmetrik şəkildə revmatoid artritdə tutan poliartrit dediyimiz məfhum nədən ibarətdir? Poli yunanca doktor bildiyimiz kimi çox deməkdir. Artrit nədir? Oynaqda qızarıqlıq, şişlik hərəkət məhdudiyyətliliyidir ki, poliartrit yarada biləcək bir çox revmatizmal və qeyri-revmatizmal xəstəliklər. Yəni, bir çox oynaqlarda eyni vaxtda baş verir. Bəli, doktor, yəni 3 və daha artıq oynaqda müşahidə olunursa, artıq biz ona poliartrit deyirik. Revmatoid artrit kimlərdə təsadüf olunur, doktor? Revmatoid artrit ən çox, çox zaman xəstələr bunu da belə vurğuluyorlar ki, qadın xəstəliyidir bu deyə. Qadın xəstəliyi, yəni qadın populyasiyanın üstünlüyü ilə təşkil edir. Ən çox 20-li 40-lı yaşlar arası xanımlarda müşahidə olunur, kişilərdə də müşahidə olunur. Yenə də vurğuluyuram, 60% xanımlarda, 40% kişilərdə xanım populyasiyası üstünlük təşkil edir. Xəstəlik hər yaşda üzə çıxa bilər. Yəni, təbii ki, uşaqlıq dövrü deyil, yetkinlik dövründən sonra müşahidə olunur. Uşaqlıq dövründə juvenil revmatoid artrit dediyimiz bir xəstəlik olur ki, təbii ki, bu müalicə alınmadıqda, normal getmədikdə revmatoid artritə çevirə bilir ki, xəstələrdə müxtəlif yaş dövrlərində təsadüf olunur. Məsələn, hamiləlik dönəmindən sonra daha da aqressiv şəkildə baş qaldırır. Məsəl üçün, 50 yaşın üzərində olan bir insanda, 40 yaşın üzərində müxtəlif yaşlarda müşahidə olunur revmatoid artrit. Və revmatoid artritdə yenə də vurguladığımız kimi xroniki bəs nədir? Yəni, bunu hər zaman mən söylüyürəm ki, bir insanın alnına iltihablı revmatizmal xəstəlik diaqnoza hər hansı biri fərq etməz qoyuldu mu, sona qədər, insanın ömrünün axına qədər onu izləyən bir xəstəlikdir. Hər zaman xəstələr də belə bir sual verirlər ki, doktor, o zaman biz ömrümüzün axına qədər mi xəstə olacaq, o zaman niyə biz müalicə olunuruq deyən? Xeyr, yəni müalicə olunmasa, düzdür, xroniki bir prosesdir, oynaqlarda eroziyalar, destruksiyalar, ankilozlar və oynaqlarda ağır deformasiyalar, hərəkətin məhdudiyyətləşməsi və nəhayət əlilliyə, şikəstliyə gətirib çıxarır ki və sonra da digər daxili orqanlara hətta keçə bilir. Ona görə bu xəstələr daima nəzarət altında qalmalıdır ki, o göz müşahidə olunan deformasiyalar, əlillik, şikəstlik, hətta sizi inandırım, doktor, elə bir ağır vəziyyətə gəlib çıxırlar ki, xəstələr, səhər durub nalələrindən bir qurtum suyu belə içə bilmirlər, o dərəcədə ağır bir vəziyyətə gəlib çıxır. Ona görə bu xəstələr daima, yəni aralıqlarla həkim nəzarəti altında qalıb, dərmanlarda, dozalarda nəzarət olunmalıdır bu xəstələr. Əgər 60% hallarda xanımlarda daha çox rast gəlinirsə, kişilərə daha nisbətən belə deyək, eyni zamanda kəskin və xroniki olaraq
kroniki daha çok rast gelinir ve hatta vurguladınız ki bir neçə oynaqda, üç ve daha çok oynaqda da rast gelinə bilər. Burada yaş faktoru rol oynayır mı? Belə deyir doktor, onun yaş faktorunun rolunun heç bir önemi yoxdur. Yəni hər bir xəstəlik hər bir orqanizmdə, hər bir insanda individual gedir. Məsəl üçün ən çox əl oynaqlarında və əl ayaq oynaqlarında müşahidə olunur xəstəlik. Amma tək bir dizin tutulmuş şəklində, tək bir dirsəyin tutulmuş şəklində, tək bir əl biləyin tutulmuş şəklində də müşahidə olunur ki, günlər, həftələr, aylar içərisində geci tezi bu simmetrik karakter taşıyır. Mütləq simmetrik karakter alır və reumatoid artritdə bir oynaq tutulsa belə yenə də vurğuluyuram. Geci tezi bu simmetrik karakter taşıyır və bir çox oynağı, 3 və 3-dən artıq oynağı tutur doktor. Hansı səbəblərdən yaranır? Xəstəliyin yaranma səbəbi, etiologiyası indiyə qədər məlum deyil. Xəstəliyin yaranmasında genetik faktorlar mühüm rol oynar. Məsəl üçün söylüyorlar ki, mənim ola bilsin anam söyləmişdi, xalamda olub bu xəstəlik və yaxud da ki, atamın babasında olub bu xəstəlik deyə belə vurğuluyurlar ki, hansı ki burada HLA-DR4 dediyimiz genetik lokusla ötürülə bilir xəstəlik və yaxud da yenə də vurğuluyuram ki, doktor, orqanizmin immun sistemi zəif olduğu üçün hər hansı bir xarici qıcıq, tetik xəstəliyin alovlanmasına, kəskinləşməsinə səbəb ola bilir. Və xəstəliyin yaranma səbəbi bilinmir. Stres faktorları var amma, deyil mi? Stres, əsəb, həyəcan, Enişpiştein-Bar virusu, sitomegalavirus, rubella virusu bilinmir nədən yarandığı. Ona görə də, məsələn, hər zaman biz xəstələrə niyə görə deyirik ki, nəzarət altında qalmasa? Xəstə dərman için normalam, yaxşıyam. Doktor mənə demişdi 3 aydan sonra, məsələ, gəl kontrolə, artıq yaxşıyam, getməsəm də olar. Doktor öz başıma dərmanımı azaltdım deyə. Təbii ki, bu əvvəlkinə nisbətən keçirilmiş bir adi grip, və yaxud da ki, stres. 3-4 gündən sonra 2 oynağın şişmişdirsə, onun əvəzində 3 oynağının şişib gəlməsinə səbəb olur. Ona görə mütləq həkim nəzarət altında olmalıdır bu xəstəlik, xəstələr. Reumatoid artritin klinik əlamətlərini soruşmaq istəyirəm, amma monitorumuzda da görüntülərimiz var. Oradan biz məncə şərh verə bilərik. İstəyərdim siz elə şərh verəsiniz. Biz görüntülərimizi burada izah edək. Hal-hazırda nəyi görürük və reumatoid artritli insanın görüntüləri necə olur? Buyurun. Doktor, vurguladığımız kimi reumatoid artrit ən çox yuxarı və aşağı ətraf oynaqlarının periferik oynaqları, yəni əl biləngi, gördüyümüz kimi metakarpofalangial oynaqlar, proksimal interfalangial oynaqlarda gedir proses, sinovial gişada gedir proses ki, İltap daima iltaplanır və orqanizm buna cavab reaksiyası verir. Və ona görə də proses xroniki bir hala keçir ki, eroziyalar məhz daha sonra qığırdaqda, sümükdə və oynaq ətrafı toxumalarda, əzələlərdə, bağlarda gedir. Və xəstəliyin ən tipik klinik əlaməti, yenə də vurguladığımız kimi, hər iki əl biləyi metakarpofalangial, proksimal interfalangial oynaqlarda gedir. Distal interfalangial oynaqlarda proses getmir. O dediyimiz osteoartrit, sizin də öncədən vurguladığınız kimi, mövsüm dəyişkənliyi ilə əlaqəli olan hər kəsin hava dəyişdi, oynaqlarım sızıladığı dediyi osteoartritdə müşahidə olunur. Xəstəliyin digər tipik ikinci klinik əlaməti sabah tutukluluğu, sabah gərginliyi dediyimiz əlamətdir ki, bu da məhz iltabın göstəriciliyidir ki, gördüyünüz kimi doktor, hər iki metakarpofalangial oynaqlarda şişlik var, əl biləklərində şişlik var, metakarpofalangial, proksimal interfalangial oynaqlarda simmetrik xarakter daşıyan şişliklər müşahidə olunur ki, xəstə vurğulur ki, doktor, səhər-səhər yuxudan durduqda əllərimi yumruq edə bilmirəm, əşyalarımı qavraya bilmirəm, adicə düyməmi belə bağlaya bilmirəm ki, gün ortaya doğru getdikcə, ən azı doktor, bu sabah tutukluğu dediyimiz yarım saat, 30 dəqiqə çəkir, ən azı, 1 saat, 2 saat, 3 saat xəstəliyin, yenə də vurğuluram, hər bir xəstədə individual xarakter daşıyır. Nə baş verir həmin anda? Əllərin yumruq edə bilmirlər, elə dəhşətli ağrılar olur ki, nalələrindən, yataqlarından belə qalxa bilmirlər doktor. Ki, yavaş-yavaş hərəkət etdikcə, yumruqların açıb bağladıqca, o sabah tutukluğu dediyimiz əlamət gün ortaya doğru getdikcə yavaş-yavaş açılmağa başlayır və bu klinik əlamətlərlə yanaşı oynaqlarda artıq eroziyalar və ağır deformasiyalar. Məsəl üçün, bu gördüyümüz düyməli ilgi dediyimiz bir deformasiyadır ki, proksimal interfalangial oynağın hiperfleksiyonu nəticəsində, distal, yəni həddindən artıq yumulması nəticəsində
distal parmağın ucundaki olan oynağın isə həddindən artıq hiper ekstensor, yana açılması nəticəsində yaranır. Məsəl üçün, bu deformasiyanın biri. Diğer bir deformasiya metakarpo falan gəl, əl biləngi oynaqlarında olan eroziya nəticəsində ulinar deformasiyalar yaranır. Morja üzgəci dediyimiz məsələn deformasiya. Əllər çox eybəcər bir hallara düşür. Yəni bu xəstələr doktor əməliyyat olunsalar belə təkrarən əllər yenə bu vəziyyətə düşür. Çünki yenə də vurğuladığımız kimi niyə görə? İmmun sistemimizin zəifliyi nəticəsində normal... Ciddi bir deformasiya var hal-hazırda. Bəli, doktor. Ciddi bir artıq xəstədə gördüyümüz kimi metakarpo falan gəl oynaqlarda artıq eroziyonlar, eroziyalar tamamilə gedib. Artıq proksimal interfalangial oynaqlarda şişkinliklər müşahidə olunur. Xəstə əlləri tamamilə demək olar ki, əlil vəziyyətdədir gördüyümüz növbəti şəkili xahiş edirik. Öncədən vurğuladığım kimi reumatoid artritdə məsələn bir diz oynağının şişliyi şəklində də gələ bilər. Amma zaman içərisində yenə də o simmetrik xarakter daşıyacaq ki, hansı ki bu bir xəstəmiz idi, cavan bir xanımımız idi, onda olduğu kimi müəyyən bir müddətdən sonra, 2 aydan yaxın təqribi bir müddətdən sonra oynaqlarda artıq şişlik simmetrik xarakter daşıdı və tamamilə etdiyimiz müayinələr, aldığımız anamnez və laborator müayinələr əsasında xəstənin tam bir reumatoid artrit xəstəsi olunduğu bəlli olundu və daha sonra isə bu poliartrit şəklində, yəni 3 və daha artıq oynağın şişliyi şəklində müşahidə olundu doktor. Sonraki şəkildə... Bu da gördüyümüz kimi nəinki əl oynaqlarında, hətta ayaq darağı oynaqlarında da bu deformasiyalar gedir. Gördüyümüz kimi xəstədə ulinar diversasiya gedib xəstədən və bununla yanaşı olaraq çəkic barmaq sindromu dediyimiz ikinci barmaq, ayaq oynaq barmaqlarının ikinci barmağı birinci ayaq barmağının üzərinə oturmuş şəkildədir ki, bunda da xəstədə tamamilə dediyimiz hallux valgus simptomu var. Xəstədə hallux valgus sindromu və reumatoid artritin ayaq oynaqlarında çox bərbat bir deformasiya törətdiyi müşahidə olunur. Buyurun, zəhmət olmasa əyləşək. Mənim bir sualım da yarandı. Doktor, digər oynaq xəstəlikləri ilə diferensiasiyası nədən ibarət, necə aparılır? Çox tamamilə doğru vurğuluyursunuz, Rasim doktor. Çox zaman bu poliartritin, reumatoid artritin var, artritin var deyə vurğuluyurlar. Amma yenə də vurğuluyuram, söylüyürəm ki, poliartrit yarada biləcək bir çox reumatizmal və qeyri-reumatizmal xəstəliklər var, doktor. Məsəl üçün, bir poliartritin gedə biləcəyi 3 yol var. Sistem xəstəlikləri dediyimiz xəstəliklərə dönüşə bilərlər ki, hansı ki reumatoid artriti təqlid edirlər sanki. Sistem qırmızı qurd eşənəyi, lupus eritromatosus dediyimiz xəstəlik, Sjögren sindromunun özü, skleroderma xəstəliyinin özü, mix baldoxu dediyimiz qarışıq sistem xəstəliyinin özü də ilk hallarda poliartrit törədə bilirlər. Amma bunlarda, bu xəstəliklərdə, məsəl üçün, qırmızı qurd eşənəyində eroziya getmir. Onlarda Jako poliartriti dediyimiz artrit olur ki, sümüklərdə yenə də vurğuluram, eroziya yox, oynaq ətrafı toxmalarda gedir bu deformasiyalar, dəyişikliklər. Qeyri-reumatizmal xəstəliklər, məsəl üçün, hepatit B-nin, C-nin özü, rubella, sitomegalovirusun özü, hətta dediyimiz poliartrit xarakteri daşıya bilər ki, onlarda daha çox artralgiya müşahidə olunur. Artralgiya bəs nədir? Oynaqda şişlik, hərəkət məhdudiyyətliliyi və eyni zamanda dediyimiz kimi qızarıqlıq çox nadir halda müşahidə olunur. Artralgiya əlamətləri müşahidə olunur poliartritdən sanki. Bunu reumatoid artritlə çox zaman qarışıq salırlar. Bəs bir xəstəyə reumatoid artritsən var əminliklə demək üçün, əminliklə söyləmək üçün hansı kriteriyalar, yəni diaqnoz xəstədən anamnezi topladıq, xəstəyə səndə reumatoid artrit var böyük ehtimallə deyəndə nələrdən biz şübhələnirik? O dediyimiz poliartrit, doktor, 6 həftəyə bərabər olmalıdır. Və 6 həftədən artıq olmalıdır oynaqlarda olan artrit ki, infeksiyoz xəstəliklərdə bu 6 həftəyə çox vaxt keçmir. Bununla yanaşı olaraq bir diz və yaxud da ki, kiçik oynaqlar zədələnməlidir. Və yaxud da 3 və daha artıq oynağın zədələnməsi, bir də ən tipik klinik əlamət sabah tutukluluğu, səhər buxovlanması, səhər gərginliyi dediyimiz əlamətin yarım saata bərabər olması ən azı yarım saat olmalıdır və yarım saatdan daha artıq. 1 saat, 2 saat hər bir xəstədə individual xarakter daşıyır doktor bu.
Bu klinik əlamətlər və laborator göstəriciləri əsasən biz xəstədə tamamilə əminliklə səndə reumatoid artrit var deyib müalicəmizə başlayırıq doktor. Yəni reumatoid artritin diaqnostikası tamamilə klinik əlamətləri ilə mi bağlıdır, yoxsa əlavə bir diaqnostik üsullardan istifadə edirsiniz mi? Əlbəttə diaqnostik. Məsəl üçün xəstələrdə rentgen müayinələri bizə çox yardımcı olur ki, artıq sümüklərdə olan eroziyalar, degenerativ dəyişikliklər. Lazım olduqda biz ultrasəs müayinəsi ilə o kiçik oynaqlara baxırıq və orada sinovit, dediyimiz kimi sinovial qişada gedir bu proses. Sinovit var mı, yox mu deyə, tendosinovit, yəni vətərlərdən ətrafında da oynaq o sinovial qişanın özündə də iltihab olub olmamasını laborator müayinələrdən əlavə rentgen və ultrasəs müayinəsi ilə bunu tam dəqiqləşdirə bilirik ki, digər bir məhfum da var, Rasim doktor, istəyirəm mən onu vurğulayam ki, bu xəstəlikdə ilkin rea, ilkin reumatoid artrit, çox ilkin reumatoid artrit dediyimiz bir məhfum var ki, yəni bunun mahiyyəti nədən ibarətdir? Çox ilkin reumatoid artrit ilk 2 il olan dönəmə əhatə edir. Yəni xəstəlik başladıqdan ilk 2 il olan dönəmə əhatə edir ki, bu dönəmdə xəstəyə diaqnoz qoyub müalicə edikdə çox böyük uğurlar əldə olunur. Çox böyük uğurlar əldə olunur ki, deformasiyaların qarşısı alınır. Xəstəliyi demək olar ki, tam bir remisiya vəziyyətinə salmaq mümkün olur. Çox ilkin reumatoid artrit nədir? Çox ilkin reumatoid artrit, yenə də vurğulayıram, müəyyən olunduğu ilk 4-6 həftəni əhatə edir ki, bu da bir ay, ay yarım olan dövrü əhatə edir ki, bu dövrdə xəstəyə reumatoid artritsən diaqnozunu qoyub müalicə etdikdə çox böyük uğurlar əldə olunur. Ona görə də bu termin oradan irəli gəlmişdir. İlkin reumatoid artrit və çox ilkin reumatoid artrit olaraq. Əslində səsləndirəcəyim növbəti sualı cavablandırdınız. Demək istəyirdim, vaxt məsələsinə görə müalicə prinsipi necə tətbiq olunur? Ətraflı şəkildə izah etdiniz. Amma biz az öncə gördüyümüz bir faciəvi bir görüntü vardı. Çox pis bir görüntü. İnsanı depresiyanın ən dərin dibinə qədər aparan bir görüntü var. Xüsusilə də bu insan əgər, deyək ki, düzdür, yaşlı və ya cavan fərq etmir. Yaşlı insan da əldən istifadə edir, cavan insan da əldən, ayaqdan istifadə edir. Amma xüsusilə də xanımlardan söhbət gedirsə, 60% hallarda qeyd etdiniz, daha çox xanımlarda. Bu, biraz da daha kompleksi 1-5 artıran bir faktorlardan sayılır. Tamamən əllərin normal görkəm alması məsələsini də vurğuladınız. Hansı zamanlarda müraciət edərsə, hansı faizdə effektiv bir müalicə ilə nəticələnə bilər. Müalicə dedikdə nəyə nəzərə tuturuq? Yəni, müalicəsi nədən ibarətdir? Yəni, doktor, diaqnoz qoyulan kimi ki, xəstə reumatoid artritdə artıq bazis müalicə xəstəyə tətbiq olunmalıdır. Çox zaman xəstələr deyirlər ki, məsəl üçün, az öncə gördüyümüz o xəstənin ayağında olan deformasiya, doktor deyir, mən kortizon tərkibli dərman içirdim, ağrılarım rahatlanırdı, onunla da və yaxud da geri steroid iltihab əleyhinə dərmanlardan istifadə edirdim, ağrı kəsicilərdən rahatlayırdım. Mən bilmirdim axı bunun belə olacağını. Amma yenə də vurğulayıram, bir xəstəyə reumatoid artrit diaqnozu qoyuldusa, o dediyimiz olar sadəcə, o dediyimiz kortizon tərkibli dərmanlar ağrı kəsicidir. Bu xəstələrə nə qədər ki tez bazis müalicə tədbiq olunsa, bir o qədər böyük uğurlar əldə olunur. Dərmanların isə hər bir xəstəyə görə individual olaraq seçilir, Rasim doktor. Hər bir xəstəyə individual olaraq seçilir və həkim nəzarəti altında dozalar idarə olunur. Lazım olduqda müəyyən qrup, əsas dımart ilaclar dərmanlardan çıxılır, digər dərmanlar əlavə olunur. Bir sözlə, nəzarət altında qalınır ki, bu xəstəlikdə əgər çox ağır bir vəziyyətə gəlib çıxdıqda, bu dediyimiz bazis dərmanlar kömək etmədikdə, TNF dediyimiz biolojik dərmanlara keçirik ki, artıq da bu da xəstələrə, belə deyək, hər tərəfdən xəstəyə çox ağır olur. Həm xəstə yaxınlarına, həm xəstələrin özlərinə. Bəli, sağlam olaraq verilişini izləyirsiniz və bugün Medical Plaza'nın təşkilatı dəstəyi ilə biz məsələ reumatoid artrit mövzusundan danışırıq. Studiyamızın qonağı isə Medical Plaza'nın həkim reumatoloq Aynura xanım İsmailovadır. Dedik ki, xanımlarda mən kiçik, sadəcə qısa olaraq sonda bir xilasiyanı qeyd etmək istəyirəm. Bir sualım da mı olacaq sizə fürsətkən gəldiyiniz üçün? Bunda reumatizm haqqında bir sual var, onu da səsləndirəcəm. Çünki reumatik xəstələrin böyük əksəriyyəti ilə mənim də yanıma gəlir, kardiyoloqların. O yüzdən
məsələ revmatoloq ve kardiyolog bir arada olduğu zaman artık əhatə olmuş sayılır bu mövzu. Bir sualım da ondan olacaqdır. Dedik ki 60% hallarda daha çox xanımlarda rast gəlinir. Dedik ki əllərdə, ayaqlarda, dizlərdə, yəni oynaqlarda deformasiya özünü göstərə bilər. Hətta bəzən qalıcı deformasiya ilə də özünü göstərə bilər və bu da əlilliyə gətirib çıxardır. Əlillik kimsəyə arzu etmədiyimiz bir məqamdır. O yüzden Medical Plaza Klinikasının telefon nömrələrini zəng edib, hal-hazırda görürsünüz telefon nömrələrini, indidən müraciət edin və genetik irsi bir xüsusiyyətinin olduğunu da hətta inkar olunmur. Belə bir xüsusiyyəti də həkim mütəxəssisimiz qeyd etdi. Mən sizə sualıma gəlim. Doktor, daha çox insanlar biraz daha rütubətli, bizim indi belə deyək, ölkəmizdə belə bir klimat var ki, müxtəlifdir, fərqlidir. Və demək olar ki, iqlim qurşaqlarını böyük əksəriyyəti bizim ölkədən keçir. Buna bağlı olaraq rütubət də var və xüsusilə də məsələ Bakıda, Bakı şəhərindən danışsaq, dəniz kənarında, Xəzər dənizinin sahilində yerləşir. Və beləliklə də biraz daha payız fəslində, yaz fəslində, xüsusilə oynaq ağrıları və s. kimi hallar meydana gələ bilər. İnsanlar da buna ait bir fikrim nədən ibarət? Hər oynaq ağrısı bu xəstəlikdirmi? Bir. İkinci məsələ, bir insan gedib revmatizmanın olub-olmadığı necə müəyyən edə bilər? Doktor, tamamilə doğru vurğulayırsınız. Hər gələn, yəni böyük əksər xəstələrimiz, məndə revmatoid artrit var, məndə artrit var, polia. Sizin vurğuladığınız, doktor, o mövsüm dəyişkənliyi, bəli, revmatoid artrit vurğuladığımız iltihablı revmatizmal xəstəlikləri qıcıqlandırır. Qıcıqlandırır. Amma bizim bu revmatoid artrit xəstəliyimiz nə isti bilir, nə soyuq bilir. İlin hər bir dönəmində aktiv halda ola bilir. Yenə də vurğuluyorum, sadəcə mövsüm dəyişkənliyi, tək mövsüm dəyişkənliyi deyil, stres, əsəb, həyəcan, bu siz mövsüm dəyişkənliyi vurğuladığınız üçün sadəcə xəstəliyi aktivləşməsinə xarici bir qıcıq faktoru olaraq qəbul olunur. Amma hansısa bir xəstə gəlib vurğulasa ki, doktor, hava dəyişkənliyində mən yağışın yağmasını öncədən hiss eləyirəm, mənim dizlərim sızılır, oynaqlarım ağrır, o osteoartrit dediyimiz kirəclənmə el arasında duzlanmadır, duzlanma artriti. Bir de tamamilə doğru vurğuladı doktor, kardiyologa müraciət edilər. Revmatoid artritin bizim o dediyimiz hər kəsin dilinin əzbəri olan mənim revmatizmam var. Mənim revmatizmam 400 çıxdı, 500 çıxdı, 600 çıxdı, asonu nəzərdə tutular, antistriptalizinonu. Heç bir dəxli yoxdur, qətiyyən doktor. Heç bir aidiyyatı yoxdur. Mənim boğazım uşaqlıqda tez-tez gəlirdi. Mənim beta hemolitik streptokok törədir, bildiyiniz kimi ki, doktor bu. Yəni bunun bizim xəstəliyə heç bir aidiyyatı yoxdur ki, çünki revmatoid artrit olan xəstəlik bu yetkinlik dövrünün bir xəstəliyidir. Amma beta hemolitik streptokokun törətdiyi, rusca o lixaratka dediyimiz, Azərbaycanca kəskin revmatik qızdırma, türkçə akut romatizmal ateş dediyimiz bu xəstəlik yalnız uşaqlıq dövrünün xəstəliyidir ki, o uşaqlarda 7-15 yaş arasında bu müşahidə olunur doktor və onun sadəcə qalıq əlamətləri qalır böyük. Bir 18 yaşından yuxarı insanda ilk dəfə gələrək mənim, üzr istəyirəm, asom 700 çıxdı, mənim revmatizmam var deyilən bir şey yoxdur. Və ümumiyyətlə o insanlara bitilin vurmağın da, yəni ilk dəfə aşkar olunur, sanki onlara elə gəlirsə, onlarda öz dillərindən desək revmatizmam var, bitilin vurmağının heç bir mənası yoxdur, doktor. Çünki niyə görə? Yenə də vurğularım, o uşaqlıq dövrünün bir xəstəliyidir. Uşaqlıq dövründə keçirilir. Tez-tez o boğazı gələn uşaqlarda, hansı ki o beta hemolitik streptokok aşkarlanır, onunla yanaşı olaraq onun klinik əlaməti olmalıdır. Bildiyiniz kimi kardit əlamətləri olmalıdır, xareya olmalıdır və yaxud da onlarda artrit gəzici xarakterdədir, miqratuar xarakterdə. Yəni 3 gün, 4 gün bu dizi şişir, 3-4 gün dirsəyi şişir, 3-4 gün çiyin qurşağı şişir. Bir uşağım mənim sadəcə mama dizim ağrıyır, ana mənim dizim ağrıyır, dirsəyim ağrıyır. Getdim mən analiz verdim, onun revmatizması, asosu 700 çıxdı, uşaqdan revmatizmam var deyə elə bir şey yoxdur. Yəni oynaqda artritə tam əmin olduqdan sonra, bəli, laborator analizlər dəstəklədikdən sonra, uşağın temperaturu var dedikdən sonra və ya kardiyolog öz fikrini bildirdikdən sonra və ya oynaqda artrit olduqdan sonra və ya xareyası olduqdan sonra səndə revmatik qızdırma var deyib
Bəli, özü də doktor çox özür dilerim, yaz payız deyilən yox. Məsəl üçün, əgər karditi varsa, ta 25 yaşına qədər, xareyası varsa daha artıq müddətdə durmadan ayda bir kərə bitilin terapiyası olunur. Əgər yoxdursa, yəni durduğu yerdə hər kəsə onu başlamazlar. Yetkin insanlarda isə, 18 yaşına yuxarı bir insanda isə 500 min nəfərdə bir bu xəstəlik müşahidə olunur. Bunun reumatoid artritə heç bir dəxli yoxdur. Bu qədər bəsit, bu qədər izahlı və bu qədər də vacib bir məlumatlar. Təşəkkür edirik sizə. Gəldiyiniz üçün işlərinizdə uğurlar arzu edirik. Düşünürəm ki, çox böyük bir kütləni əhatə edə biləcək məlumatları burada səsləndirdik. Çünki hər bir insanı maraqlandıran çox ciddi bir məlumatdır. Ciddiyyət ondan ibarətdir, çox geniş bir populyasiyanı əhatə edir. Və bu xəstəliklərlə hələ də insanlar mücadilə aparırlar və təəssüflər olsun ki, bir çoxlarınız elə yanlış, doğru bildiyimiz yanlışların arxasınca qaçmaqdayıq ki, bu da arzu olunmaz hallarla nəticələnə bilər. Studiyamızın qonağı Medical Plaza klinikasının, Medical Plaza'nın revmatoloq Aynurə xanım İsmailova idi. Biz az sonra ikinci qonağımızı da qəbul edəcəyik və rinoplastika mövzusunu burada həyata etmiş olacaq. Siz isə bizimlə qalın, az sonra bərabərik. Medical Plaza klinikası xaricdə təhsil almış həkim kollektivi ilə sizin sağlamlığınızın keşiyindədir.